Bismillahirrahmanirrahim. Allaha içilən and doğru olarsa, verilən xəbər əhəmiyyətli bir mövzuya aiddirsə, məsələn, bir hakim və ya qazı qarşısında şahidlik məqsədi daşıyarsa, onda şəri və əxlaqi cəhətdən problem yaranmayacaqdır. Lakin sadə, kiçik və dəyərsiz bir məsələ üçün and içilərsə, məkruh və bəyənilməz bir rəftar hesab olunar. İmam Sadiq əleyhissalam bu məsələ ilə bağlı buyurur. Bir gün həvarilər Həzrəti İsa əleyhissalamın ətrafına toplaşıb deyirlər: Ey məharətli müəllim, bizə yol göstər. Həzrəti İsa əleyhissalam onlara buyurur: Allahın peyğəmbəri olan Musa əleyhissalam sizə yalandan and içməməyi əmr etmişdi. Amma mən sizə istər yalan, istərsə də doğrudan and içməməyinizi əmr edirəm.